Baş prokurorluq tərtər işi ilə bağlı məlumat yayıb. Məlumatın mətnində deyilir. Xəbər verildiyi kimi, Azərbaycan Respublikası Müdafiə Nazirliyinin Tərtər, Ağdam, Beyləqan rayonları istiqamətində yerləşən hərbi hissələrində xidmət edən bəzi hərbi qulluqçuların qanuna zidd əməlləri ilə əlaqədar 2017-ci ilin may-iyun ayları ərzində həmin bölmələrin və digər hərbi hissələrin bir qrup hərbi qulluqçusunun cinayət prosessual qanunvericiliyin tələblərinə zidd olaraq müvafiq səlahiyyətlərə malik olmadıqları halda qanunsuzluqlar törətməkdə şübhəli hesab etdikləri şəxsləri sorğulama prosesinə cəlb edib onlara fiziki və psixi zor tətbiq etməklə zərər çəkmiş şəxslərin ölümünə və digər ağır nəticələrə səbəb olan işgəncəyə, qeyri-insani və ləyaqəti alçaldan rəftara məruz qoymaları faktları ilə əlaqədar cinayət işləri üzrə icraatlar təzələnmiş və Baş Prokurorun birinci müavini tərəfindən prosessual rəhbərliyi həyata keçirilən istintaq qrupu tərəfindən 16 dekabr 2021-ci il tarixdən bütün istiqamətlər üzrə intensiv istintaq hərəkətləri aparılmaqdadır. Ötən müddət ərzində işgəncəyə və digər qanunsuz əməllərə məruz qalmış 163 yeni şəxs müəyyən edilərək, zərər çəkmiş şəxs qismində tanınmaqla işin halları üzrə tam, hərtərəfli dindirilmiş, onların məhkəmə tibbi ekspertizadan keçirilmələri təmin edilmişdi. Beləliklə, işgəncə faktları üzrə əvvəlki istintaq zamanı zərər çəkmiş kimi tanınan şəxslərlə birlikdə cinayət işləri üzrə hal-hazıra dək ümumilikdə 281 zərər çəkmiş şəxs müəyyən edilmişdi. İş üzrə zərər çəkmiş şəxslərin müəyyən edilərək dindirilməsi prosesi davam etdirilir. 2017-ci ilin may-iyun aylarında dövlətə xəyanət faktlarının araşdırılması ilə əlaqədar işgəncəyə, fiziki və ya psixi təsirə, digər qanunsuzluqlara məruz qalan, habelə qanunsuz olaraq azadlıqdan məhrum edilən, lakin zərər çəkmiş şəxs qismində tanınmayan şəxslərdən Baş Prokurorluğun 961 çağrı mərkəzi, habelə 012-361-1647 nömrəli telefonla əlaqə saxlanılaraq dindirilmələrindən ötürü istintaqa gəlmələri xahiş olunur. Əvvəllər dövlətə xəyanət ittihamı ilə barələrində cinayət təqibi aparılmış, lakin sonradan bu hal öz təsdiqini tapmamaqla hərbi xidmət əleyhinə olan cinayətlərə görə məhkum olunmuş şəxslərlə bağlı cinayət işləri öyrənilərkən, müəyyən prosessual pozuntulara yol verilməsi halları aşkar edildiyindən 16 şəxs barəsində 16 cinayət işi üzrə yekun məhkəmə qərarlarının ləğv edilərək işlərin əlavə istintaq aparılması üçün ibtidai araşdırmaya prosessual rəhbərliyi həyata keçirən prokurora qaytarılmasından ötürü Baş Prokurorun müvafiq müavini tərəfindən məhkəmələrə apellyasiya protestləri verilmişdir. Eyni zamanda Quliyev Elçin Mətləboğlu barəsində dövlətə xəyanət ittihamı ilə aparılmış cinayət təqibinə öldüyünə görə bəraət verici əsaslar olmadan xitam verilməsi haqqında qəbul edilmiş 19 dekabr 2017-ci il tarixli qərar qanunsuz və əsassız olduğundan Baş Prokuror tərəfindən ləğv edilmiş və onunla əlaqədar bütün halların tam, hərtərəfli və obyektiv araşdırmaqla yekun qərarın qəbul edilməsi təmin ediləcəkdir. Cinayət işinin istintaqı zamanı ayrı-ayrı hərbi qulluqçulara işgəncə verilməsi, onların qanunsuz azadlıqdan məhrum edilməsi və vəzifə səlahiyyətlərini aşması müəyyən edilən Ələsgərov Vüsal Əzizoğlu, Ələsgərov Rüstəm Çərkəzoğlu, Qarayev Ramil Farizoğlu, Cinayət Məcəlləsinin 145.3 qanunsuz azadlıqdan məhrum etmə, 293.2 işgəncə, işgəncə hesab olunmayan qəddar, qeyri-insani yaxud ləyaqəti alçaldan rəftar və ya cəza, 341.2.2 vəzifə səlahiyyətlərini aşma və 341.2.3 maddələri ilə Axundov Fuad Arazioğlu Cinayət Məcəlləsinin 127.2.2, 145.3, 293.3, 341.2.2 və 341.2.3-cü maddələri ilə təqsirləndirilən şəxs qismində cəlb edilərək, barələrində məhkəmənin qərarı ilə həbs qəti imkan tədbiri seçilmişdir. İstintaqın geçişi barədə ictimaiyyətə əlavə məlumat veriləcək. Bununla yanaşı, kütləvi informasiya vasitələrində nümayəndələrinin, sosial media platformaları istifadəçilərinin, eləcə də cinayət prosesi iştirakçılarının diqqətinə bir daha çatdırılır ki, ibtidai araşdırma məlumatlarının müvafiq icazə olmadan yayılması yol verilməz olmaqla cinayət qanunvericiliyinə əsasən məsuliyyət yaradır. Habelə, istintaqa təsir göstərmək, cəmiyyətdə qəsdən yanlış fikir formalaşdırmaq, qalib Azərbaycan ordusunun nüfuzuna, dövlət orqanlarının fəaliyyətinə kölgə salmaq məqsədi ilə qərəzli surətdə təhrif olunmuş məlumatlar yayan şəxslər barəsində qanunvericiliyə uyğun tədbirlər görüləcəkdir, deyə məlumatda bildirilir.